Bakının Yasamal rayonu Azərsu Açıq Səhmdar Cəmiyyətinə məxsus su anbarının yerləşdiyi ərazidə də yanğın baş verib. Boş ərazidə tikintidə istifadə olunan taxta tullantıları və ağaclar yanıb. Əraziyə yanğın söndürənlər cəlb olunub. Havanın küləkli olmasına baxmayaraq alovun daha geniş əraziyə yayılmasının qarşısı alınaraq söndürülüb. Hadisə zamanı xəsarət alan olmayıb, yanğının səbəbləri araşdırılır.